Tá bom, Rê. Başka ne var? Şu? Zaten kestin, vurdun, şukukayla yoğundun, yağladın üstümde, tekrar sürüştün. Pıt! Oturdu. Sonra kalacak öyle oldu. Ya kalsınlar yüngül şeyde. Arkanı kesmiyor demedi. Çık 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 çık. Kapottan asılı beləməsi var. Necə? Daha harasını da sən sən. Sağ. Mən gedəm qalan çağlar. Davay. Mən sənə paracım eləyə olsa yığın mən. Bir ağabeyim. Salona xeyir, bırak. Yaxşı bir şeydir, bırak. Öpürən, davay. Sonra geldi zaman. Sena. Olan ben özüm patrı stada dilleri vurmuşam dala ha. Heç sənə bura arxa diz. Dil xorçuluq da sözdür. Söhbətlər oldu. Aləm dəydi bir-birinə. Nə bilim. Ora bura. Aha, gedirəm də elə öz kodumdan gedirəm prosta yani. Planım bura, mən indi gedirəm. Bu gün Tiflisdəyəm. Sabah da Tiflisdəyəm. Bugün sabah karopka işini halledeyim. Karopka beni kalbalt edecek yoksa. Onu halledeyim burad. 29'u yani birinci gün səhər. Hikmətlə özümüz danışın. Özümüz. Hikmət Bakıdadır. Yani bir yerdə çıxın gəlin Tiflisə. Bu yani normal ne işte öyle yani. Bir yüzüne vur ya şu anda. Yani sağlı verirler. Evet, ter oldu. Ben de ile tanışabilirsin. Sine düşmesin de burası. Daşığı zor diye sen çok çok yavaş kodla daşır. Kaçtı. Priora sürmeyle de öldü yani. Seriyoz söyledi. Sinirleri sanki seni çok böyle yani. Kimin adı? Yok değil mi endişiniz? Hadi biz onu diyelim. Her gün. Ama dünemleri öz aramızda temaydı ya. O ahırıncı diskin yola verdi ya. O şu bazı aldı yanda. Hansı? Sı. Hala kabaklar var. Ne işte? Olar ki ermetikası zaten. Gel. O kuruyandan sonra sizinle olursun. Best de, best de.
yani. Arzuda inan, inanda şüphe olsun. Aleksan. Alkan'ın kardeşi. Aha. Pankrat var mı? Pankrat var sizde. Olacak abi. Varsa öyle olmamalı diye çünkü da bir de sökmeyeyim falan. Anlar. Hmm. Sürüşmez de diyorsan. Prof yığılmamış oldu. Alkan atmıştı mənə şişi. Edik. Edik yox. Maskma maskaları tapdım. Mənə bir dənə atmışdı. Ağappaq idi. Metallik idi. Mən görürəm. Qalxmır zondur. Pozisiya mal çıxaq. Şurup ne olsa zat eləməm, süzürəm. Hələ yox. Bir dən şurupla bir dən zat eləm. Öyle boş bak, doldur. Ya ara doldur var, atarım. Elə kırlayıca da düşməz. Söv bir dən çıxar, bir de bu kaldı. Hep sen vermişəm ora. Sizin arasın, ben kalsam, ben yoxdur. İstəyirəm ki, bir balaca açım, dibi qalsın. Bak, bir basa yiyir. Biraz yuxarıdan. Mol. Yap. Yox, getmir. Yap. Gözü bunu yapıştırın. Sərdindən bilsin biz neyin girir. Abilitop kasını götürmüşük. Sokmuşuk ıslataya. Gözler. Tüm kromu çıxartmışuk. Laktak edirik. Sərdindən oynamadık. Yani, krom çıxarda da bilirik. Yani. Kolun əzi əzi. Qolum əzi maşını təkərlərini dəyişmişəm mə? Yəşəyəm. Bir əziz yüngülvarı bir saat vuray, qızışdıraq. İkinci abar, o da ikinci abar. Ədə yüngülvarı bir az böyle qızışan kimi görəcəksən, hiss eləyəsən. Hiss eləyəsən ki, bu aktivləşir, bak görürsən ha? Yes, yes. Bu oca olacaq smirt. Bal. Nəsər deyərlər? İdeal olur bu video. Tam bunun üstüne yapıştıralım. Ha hikmetti de. Hep bunun üstüne kim yapıştırır? Hikmet. Konkret sloy kaldı ha üstünde. Ne de o? Bu skoçlu mu? Malarını skoçlu gidiyor buraya bu. Düzgün eləməyiblər de. Düzgün. Bunun için bir yapıştırır üstüne ki tökülməsin. Ah ya. Altın. Ya. Bir de var. Ne tarafı çıktı? Odur, odur. Özür dilerim. Ben sabah birisini de çıkartmak isteyen de. Polun üstü rahat. Şakıldadıp çıkartacağım. Çünkü ben silikon vursan silikon bunda. Silikon da bunun nerede bu? Yok başlayayım. Yok aynı şey çıkartalım. Orada sen ben bir tersi burada. Bebez. Ben yazık. Ne ismi kırtın tekrarlar. Ama bursa da yeniden çıkardı. Ceza. Valla ceza bu. Aşağıya doğru apar.
Cedir, nədir? Mənim aşağım üçün. 4 dəfə Cedir klaskadan qalmış baxlıqlar. Aparat konkret işimizə yaradı. Alırım yüzdən. Sən də o tərəfdə otusturanda biraz... Bak. Bak. Oxlar da geçen, deyə sənə deyim. Hiç bilinmirəm. Təzə bazarı. Hə, valla. Özə bunlar, şeydi, belədi vaynayı döyüş görsən, göşünmüyor. Çoxdan gəlib baxıb bilmir. Bu kişi gördün ama... Prosto tez vurmuşsun onu ya. Ha? Sən tapır verir də. Benim ki? Tez vurmuşsun. Ha, da fərqli burada. Ne dedim, içeriden bağla ha. Fərqli buradan burada. Ha, bura şeydi, sən deyil sənə germet qadı. Yok, yok, o zavuslu germet qadı. Olsun da dur lan. Ha, çekecə yok, o şeydi. 11-də çıxıram. Biz keçən 11-də çıxdıq. Səhər saat 5-də özü biz Tiflisdə idik. Hələ. Okey. Tiflis 6 Tiflisdə. Tiflisdə elə şəhərə girmirsən, elə qırağı ilə gəlsən düz uzadı. Oradan 160 km-də. Gecə ilə çatdın sərhədə? Gecə ilə səhərlə. Səhərlə də çatdın. Səhərdə bunlarla mən formda oxuyurdum. Hansı deyir ki 40 dəqiqə, 45 dəqiqə, 1 saat. Adi gündə. Yox, indi lap 1 saat, 6 saat. Dediyiniz sərhədə yəni gecə Tiflisdə yatıb durmuş yerdə də başa düşdüm belə. Ya Tiflisdə yatıb durmuş ya burdan. Tiflisdə yatıb dursa. Ha da ha yenə göm orada. Mən sizin evdə. Sərhəddə yorulmadı. Sərhəddə yenə vaxtı. Elə çataram ki burdan biraz da sıxaram. Mən deyim də nə edirlər onlar mən bilmirəm. Apsiska. Hər şey baxır normal nə deyir ki apsiska. Qapılarda heç nə olmur. Qapıdan pərdə ilə qapılarında blanko qazatda dallar. Qabaqları uzağa səni mən gedirəm yolumu dayamada yıxılıb qalxmaq necədir bilirəm küçədə bicədə gəzirəm işə mənəm o bu ucadır zirvələri Murat okey çoxdan tanışsın sən bəli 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 nələr var bir ay olar bir iki ay bir ay 4 ay hardan baxdın bax Instagramda YouTube'da mən ha qaba təhdir Ha, direkt sonra. Allah sözü bula. Bir onun Abi şey diyorum. Postum yok, burası da gelir. Sana düzeltirim kardeşim. Bunu ben düzeltirim, post vakti yok. Abi sen atıyorsun ben de. Ben Murat'ı bekliyorum.
Sevirəm səni deyir ağa. Sevirəm səni. Nə deyir ağa bura gəl. Bu da var bura. Nə də bu var. Qəşəng. Əlin qolun var olsun. Sağ ol. Zavod, zavod, zavod. Zavod. Düz deyirsən. Nice. Sağlamaq qanı. Sağlamaq teması biraz istədiyim kimi olmalı. Bu sən yoxluyorum yenə. Yox, hələ yoxlama. Qoy təmiz, təmiz yığayım ondan sonra. Davay. 5 milli dərəcə getdik. Bunu rahat keçirir. Hə, rahat keçiririk. Zeyf çox rahatdır, Murad. Çox səni yormayacaq. Driftdə də, elə hamısında da sürməkdədir. Dava getdik bir 5 milli rəli. Rəli? Hə. Rahat əliyirik. İrəli? Hə, abicim. İrəli gedənlər, a gedənlər, yax. Tamam abi. Əla da abi. Başqa. Maşın var. Hə, çəkdirik. Sağ olsunlar. Fanatlarımız burada da günün altında dayanıb bizi gözləyirlər. Nə var, nə var, biz gələcəyik. Çox da böyütməyin bizi yəni. Budur yəni, nədir budur? Heç bir şey. Hər kəsə burdan çox sağ ol deyirəm. Qardaşlar maşınlar şəkil çəkdirsin, yola davam. Burada bilmirsin, olmaq olmaz. Yəni burada yazmışdı da konvers. Sorting. Rəsmi. Yəni, onlar burada seçmək görürsən. Baxsan, mola gəlmişik. Geç. Yağ kəyəsini danır. Aycan? Yağı danır. Hə, ayaqqabıma yağ dağıtdım orada. İndi ayaqqabı almaq istəyirik. Çünki dəyişəcək ikinci ayaqqabımız yoxdur. Burada haradasa olmalıdır belə, maraqlı bir yer olmalıdır orada baxmalıdır. Aclıqdır hal-hazırda, gedirik yemək soxmağa. Yemək soxaq, sonra canları da ayaqqabı alaq. Oradan çatdırsaq gedirik moykaya, maşını yumaq lazımdır. Ha? Mən verəcəm dağ qızı. Bizələri pərvanə başma... Yalan da abi. Dolandı abi dedi. Nə düşünürsən? Bu olan prinsipsə padqon önəmi şeydir. Biraz dal istəyir. Saxra fikirlər açamayacaq, bırak. Heç istəsən belə şeyi arka alınmamalı.
Demir askol girip parmağında. Nefes yiyelim. Nasıl yaptın maşını? Vay boktar teze kara. Uy. Abi arkana değilim her ya. Ya burada karalar var da. Rehliyerim. Bir bir atıp bağlayalım. Geçek be. Ne? Sənə xəbərim var, mən əvvəl-əvvəl əmisinin adını bilmirdim. Palit eləməmək üçün əmisi deyirdim. Kalkın, üzə çıxır da gül keçdi zəhər. Altına deyirdim. O, heç düz də əslində, yəni. Həda, düz demişəm da, düzgün. Proqnoz düzgündür. Fəşə də bir il işləyim, olsun da. Kim bura? Laqonla ilə gəzər. O laqonla ilə pesa belə kəsib, təzdənən bir də iç tərəfin kəsib. Tokarlatdı. Bəlkə də yetim tokar tapamır ona görə. Heç bilmir tokar nədir. Tokar onlardan alır ha. Elektrik man. Elektrik man. İki. Bu qədər Bak oraya. Şimdi geri atıldı taraf. Deməli millət, indiyə kimi elə danışmamışdım. Artıq danışmaq vaxtı çatıb mən elə gəlir. Grand Ode eventə gedirik. Yəni artıq bilirsiniz. Yəni videoya bura kimi baxmısınız, artıq bilirsiniz. Biz hara gedirik, nə edirik. Grand Ode eventə getməzdən əvvəl haradasa əslində bu gün ayın 30-udur. 30-u biz yola çıxmalı idik. Gəlib Tiflisdən keçib getməli idik Sochiyə tərəf. Amma son 5-6 gün ərzində mənim maşının karobkası dağıldığına görə mən daha tez gəlməli oldum. Komandadan, kuruqdan daha tez gəldim bura Tiflisə. Niyə? Səbəb isə karobkanı dəyişmək idi. Çox şükür Alxan, Edo, Eldəniz sağ olsun mən üçün karobka tapdılar. 46-3 motorun ML4-ün zəif karobka. Onu aldıq. Bu günlər ərzində onu qoyduq üzərinə və bir neçə gündə yoxlama şansım oldu. Ora-bura sürdüyü Tiflisin içində. Yəni, heç bir problem yoxdur, çox şükür. İndi isə ayın 30-udur. Artıq Hikmət, Geni, Hyundai Genesis Coupe. Onlar gəlirlər, yoldadırlar. Haradasa
10-20 kilometr. Tırlar keçsin. 10-20 kilometr ardasa bizim yolumuz qalıb. Onların yolu qalıb daha doğrusu sərhədə çatmağa. Mən də bu sərhədi keçəndən sonra sığorta yerinin qarşısında onları gözləyirəm. Onları qarşılayacağam. Gəlsinlər, bir yerdə də gedək. Bir yemək yiyək, oradan da artıq yollanaq üzü Rusiyaya tərəf. Diskləri soruşanlar olacaq. Diskləri nə məsələdir? Disklər çox stres olduğu üçün biz neynədik? Diskləri, arxa 15-lik diskləri vurduq hələlik yolda sürməyə. Şəhərçi burada 2-3 gün qalacağımıza görə belə sürmək istəmədiyim üçün öz disklərimizi arxada gördünüz kimi onları çıxardıb taxdıq. İndi isə artıq Rusiyaya tərəf yola düşürük. Haradasa 1200-1300 kilometr yolumuz olduğuna görə təzədən bu oturacaqların arxa oturacaqlarda olan diskləri maşın üstündən çıxartdıq. Stres elədik ki, maşını batırmasın. Belə formada təzədən bunu taxdıq yerinə və artıq yola çıxmağa hazırıq demək olar. Biraz acılığımız var, onu da yolda həll eləyəcəyik. İndi də Hikmət Gili gözləyirik. Oradan gəlməlidirlər. Bunların ben burnuna... Hoş gelmiş bizim ev. Toftaza, geçen. Onları çek, onları... Benden dallan kabağı dediler, razmadı zaten. Çok da. Başımıza oynattılar. Evet, dehşet. Yəqin ki səs yazdılar ha. Bəli, bəli, bəli. Ve bunlar dehşetliləri. Ravan Agil, Agil Ravan. Hikmət hanı. Az, az, az. Bu ne da? Az. Lisə onları. Evet, gözlüyüm, kafa geçmişim. Domuzdan bastık yedik. Gücə gəlmişik. Gözlüyüm, gəlsinlər, gedək. Bizi o tərəfə. Valla, bu alt tərəf. Mahvurdum. Bir daha paket. Şuraya atalım. Ha, yolla. Xala da çəkmək lazımdır, o xala var idi, sərdənə deyinirdi. Ondan nə sorsaq biz Rusiya deyəcək. Valla. Gedir, ona var. Deməli belə, gəldi, çıxmışıq yola. Uşaqlar hamısı gəldi. Parkero var bizdən gələn, onu gözləyirik. Bəzi problemlər görə biraz gecikdi, onu gözləyirik. O gəlsin, yola davam edirik. Haradasa 168 kilometr zadı yolumuz var. Hamı yorğundur, biz az yorğunuq, biz burada neçə gündür. Yəni, məqsəd sərhədi keçib, bir dənə otel tapmışıq, orada gecələmək. Mən bu qədər sadə getdik. Bu tərəfi yatırsın. Oooo. Naburat onda daha çox qala basacaq. O da. Bir dənə perexadini qataq çıxarmaq çora. Spacer. Rus dilindəki 4 sözdən 3-ünü də işlətdim. Yəni.
Xaraşı, yuhu. Perekaziklə sağdakı şturmbalın altdakı birinci sakalini ilə Soruşun bir tartoftadan başlamıştır. Altan, orada durup yanına başlamış məsləhətlər vermem. Bir tane şey pendir getirdim. Tintinat o, tintinat. Ama çok bombaydı, orada sonra. Ben bütün videolar her kadrına sarsam çünkü ben viza vermezler. Her kadrında olmak istiyorum. O olursa ben de olmam. Yani kadr değişen dene yani hansı sistemi koymalısın. Ha bu dokumentary de senin için vlog değil. Doğru onu ben de gireyim oraya. Ya sen gitmeyen de gelsin sen öl. Kim gitmeyen, Aydın sen de buraya. Biz çok üzü istedim. Aziz Fahri'nin Instagram izleyiciler. Biz sosyal gidi bilmiyoruz. Biz gidi bilmiyoruz. Dünyanın en kasım adamı, dünyanın en kasım adamı, en balazı boylu adamı. Aydın Şiraslanlı, Kamran Pehlivanov, Eflatun Pendirov, Cavit Masarelayev. Biz gedə bilmirik. Ona bakırıq. Biz kasıblar Soçiyə gedə bilmirik. Niyə? Eflatun dünyanın en kasıb adamı adını alan üçüncü insandır. Və biz ona görə istəyirik Azərbaycanda qalaq. Hələnin özünə görə səbəbi var da. Səbəbindir. Biz öyle mi? Teşekkürler. Hansı ki o vizayla Avrupa'ya geliyor. Doğru sen. Aydın. Aydın. Dünyanın en bazı boylu en çok. Valla bütün pulun makasını vermiş hem. Aydın. Bir makasını yani. Tayın tapana 20 maat değil mi? Çamra. Çamra. Ağlama yoktu. Sen de yoktu. Ben neden bilmem, niye neden bilmem, çünkü bilmem işler var, yüzler var, ben bir kanaysın ya. Sağında olan kadranın 90% olması lazımdır. Demeli, hal-hazırda 91 kilometre yolumuz kalıp sərədə, hikmət arxadan gəlir. Bu Pajero hələ də gəlib çıxmadı. Yeni qaldı onu gözlədi. Onlar bir gəlir biz ayrı formada. Yəni iki maşın formada gəlirik. Daha doğrusu gedirik. Sərhəddən çox qorxuram. Açıqı. Səbəb odur ki, keçən il gedəndə Gürcüstandan Rusiyaya keçəndə 8 saat, qaydanda da 10 saat gözlədi sərhəddə. 10 saat, 8 saat, 10 saat növbə var idi. Yəni həqiqətən yol o qədər heç adamı yormur, orada çox yorulmuşduq. Gecəni orada keçirmişdi, elə bir sərhəddə, elə ayıq vəziyyətdə. Bu il inşallah dua edirik, güman edirik ki, heç olmasa biraz boşluq olar, rahatçılıq olar, biraz rahat keçərik. Görək də, yoldur gedirik, hələ ki bizdə hər şey normaldır, maşınlarda bir problem yoxdur. 2 saat bundan əvvəl Tiflisdə idi, 2 saat yardım, 1 saat bundan əvvəl Tiflisdə idi. 41 dərəcə idi temperatur, indi artıq 24 dərəcəni göstərir, yəni dağlı ərazidəyik. Hava sərin, maşınlar rahat nəfəs alır, biz də rahat gedirik, hələ ki hər şey normaldır. Bəli,
Sərhəddə neçə saatdır gözlədilər. Şey baş gedib. Başa düşsən baş bu gedib. Hardayıq? Rusiyyətdə. Şey vaxtları Şəhərli oldu. Şəhərli oldu. Sən də yoxdur la. Sən də yoxdur la. Biz də bizim adamdır. Neyə? Baş gedib, baş yox. Oyandın Hikmət. Hikmət ölmüşdü. Dünən bilmədi sərhəd necə keçdi. Soyuqlamışdı, nəsə olmuşdu. İndi özünə gəlib dediyinə görə. Qardaşa bizim bir... Ana bana. Haradan tapdı? İnternet haradan tapdı? Nəsə? Haradan tapdı? Wi-Fi-dir? Birdən səkisə? Bəli. Ana, ya telefon? Bağla, sönmür. Qarşında alaq, fəndir alaq. Tüy üçün xalazeynik qoymuşdum da maşınlarına. Şeylərimizi qoyacaqdım, bum bu. Salam. Aha. Obrislər gəlsin, obrislər də saxladılar onlara alaq. Fəxri, burada yiyirik. Allah, hə, harada taxtı. Hə? Здесь ресторан, кафе. Завтрак хотим мы. Это камера, просто кино снимает. Эй, Фирос. Просто так. Фирос. Он вас не снимает. Фирос. Сэмэд. Я отрубил. Тандем гидэй. Эмэзэлэнир сэн ала. Da sen de yarıştır sıvı alsak mı? Şu anda büyük servis var mı? Ne? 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 Hayır, var ya bura.
Değerli idi. İki nefer de. Anatomiya dersi. Prince bir keder. Bu da pansiyonat ne günde olacak? Allah'ım. Nasıl problem mi sende? Ara gittiler. Problem öyle. Sen de İki tane ortak zattı. Pahalı ortaktı. İkisi ucuzda ortaktı. İkisi 45 mi arttırdı. Kası pansiyonu onu gidiyor. Yok otelde zattı ortaktı. Biz de... Biz doğurdun. Zaka, sen ne sağlığın? Doğru geçir. Ne kadar kata var? Da, buffer menu есть у тебя? Buffer menu, да, конечно. Пожалуйста, две buffer menu. Один buffer menu? Два buffer menu. Два buffer menu, далее. И большие nuggets. 15 штучек, да? Соус nuggets, сырный, пожалуйста. Окей, спасибо. Salam salam. Evet. Koşum ben tanıştım. Ben de koşum bu gün açtı 229 bana. Kıza da zeng verip tanıştım. Kız diyor ki daha kötü sersen. Yani yoktu var ya. 230. 16 bin rupiden başladı tanışma. O 450 man. Dedim kadası. Vaziyet verdi. Biz baktan gelir. Halım yoktu ben bütün değişenemeye. Başka variant yok. Yok hostel çıkıyor. Dedim papu saat de bir saat daha. Ha. Bilmiyorum. Yok. Deli değil he. Boşum. Bir iki zattı. Dedim baba bundan sonra gece bundan sonra içim kalan değil. Biz de gel saat 10'da yediriydi he. Adama ne kadar girdi? 50 maat. Öldürdüm kıymeti. 350 maat düştü. 50 maat girdi adam. Bir de söhbetti de böyle kısma. Gel gel. Çok. Spasibo. Ой, как бы я, получается, еду на машине, ага. Вот, с Питера, то есть до Воронежа, доехал до Воронежа, с Воронежа до Новороссийска, отдохнул, доехал до сюда, вот, как тачка с оборудованием, все дела, то есть я все летят на самолете, я еду на машине, потому машине что интересно. Багаж дорогой, да, то есть мне дешевле было доехать до машины, чем вот заниматься тем, что там потом арендовать тачку, да. Вот, и мы как раз будем просто там еще снимать, помимо самого граунда, еще вокруг.
yandırmışam mikrofon. Saat 3'e işdir 15 dəqiqə, axırıcı gəldik, çatdıq. Səhər 8-dən sürürük. Səhər neçədən sürürük? Səhər 8-dən yol gəlirik, maşını sürürük. 8 10 neçə saatlı yol maşını sürürük, yəni 10 neçə saatlı maşını sürürük. Ancaq yarım saat yemək dayanmışıq, nə bilim 3 dəqiqə, 5 dəqiqə ora bura. İndi bir dənə otel tapdıq. Bizim otelimiz ayın hələ ikisindən neçəsindən də hələ başlayacaq. Ona görə hələlik gecəni keçməyə otel tapdıq. Burada qalaq, səhər açılsın, sabah ilk iş maşını yucdurmaq, diskləri dəyişmək, yəni tam hazır vəziyyətə salmaq. Sonra görə neyəcəyik? Əsas məsələ biraz dincəlmək lazımdır. Yəni yorğunçuluqdur. Həqiqətən, yəni vitfasondan, sirsifətdən də bir neçə yorğunçuluqdur. Hikmət ölüb, can verir. Yəni belə hələ ki hər şey qaydasındadır. Ona sevinirik ki, əsas da mən sevinirəm ki, keçən il bu yolu gəlmiş bir insan kimi. Bu il həqiqətən heç bir maşında bir problem çıxmadı, yolda qalmadı. Yəni bu sevindirici haldır. Deməli keçən ilkindən daha yaxşı hazırlaşmışıq bu ilki bu səfərimizə. Arxada da hamı dayanıb, bilmirəm niyə dayanıblar. Gəlin da yaxşı. Lan. Azarın olsun çək çək də. Azarın olsun lan. Belə rəsul, apaçdı da. Əlini mahv etmiş, gəlin. Əlini sildin. Əlini sildin. Bura sən vallahi anıram sən. Sən o kino deyəsən 18 plus olacaq. Bizim basen zadır. Dəli. Saat 10-da check out eləyir, deyir bizim basen budur. Tamam, 7-də durub çimirik də. Mən də girəcəm ara. Oo. 450 at gücü. Zavod BMW 36 Alpina turbo ilə. İndi blow off göstərir bizə, nəsə göstərəcək. Yo, getdi. Deməli belə, Hikmət usta burada da işləyir, gördüyünüz kimi, vurğu verir. İki gün də ölürdü, üçüncü gün hələ ki salamatdır. Belə nə olacaq? Deməli gəldi, hamı razval verən razvalın verdi, diskləri dəyişdi, lip burada atmışdı, onu düzəltdi, əyriliyini düzəltdi, həll elədi. Artıq bir şey qalmıyor, bir dənə o qalıb ki, Hikmət maşının disklərini özü dəyişsin. Tailoverla olduğu üçün onlar gələk bir-bir açsın, yendirsin aşağı. Yəni işimiz var. How to outside B. Yes, yes. Ne var o?
Avrat da gəlir. Avrat nə? O tərəfdən gəlir. Bu tərəfə gəlir. Arı nə tərəf belə gəldi? Deyildi stoykaya. Düşdü yandakı oturacaq o belə. Ara verin mən. Sən çıxart ged o yana. Ged o yana zarlı. Gözlə bir dəqiqə. Gəldik, çıxdıq biz Grounded Event-ə. Keçən ilə gəlmişdik, bu ildə çox şükür ki, gəldik, çıxdıq. Keçən çoxlu problemlərimiz çıxmışdı yolda. Hansı ki, YouTube-da yerləşdirdiyim Sochi vloglarında izləyə bilərsiniz hələ də qalıb orada. Bu il biraz fərqli formada gəldik. Necə fərqli? Bu dəfəki komanda, tayfa biraz fərqli oldu. Deməli, Hikmət gəldi bu dəfə. Bizim maşın fərqli formada gəldi və bu dəfə Geni də bizimlə gəldi. Bütün maşınların hamısını göstərəcəm sizə bir-bir, o öz yerində. Sadəcə ona sevinirik ki, bu dəfə maşınların heç birində bir problem çıxmadı. Çox şükür, sağ-salamat, bez problem gəldi, çıxdıq. Sadəcə bu dəfə daha fərqli yerdə olduğu üçün, yəni lokasiyanı dəyişdiklərinə görə başqa yerdə oldu və biz burada artıq çox sevindirici haldır ki, öz yerimizi tapa bildik. Yəni, belə deyim, ən yaxşı maşınların içində biz də öz maşınlarımızı yerləşdirdik. Və açığı, belə deyim, insanlar bayaqdan belə keçir, belə keçir. 10 nəfərdən 7-si, 8-i, hətta bəzən hamısı çönür, ən azından bizim maşınlara baxır. Sual verən sualın verir, şəkil çəkdirən şəklini çəkdirir, çıxır gedir. Yəni, hər şey yüksək səviyyədədir və seçəcək olan jürilər gəlirlər, fırlanırlar, maşınlara da baxırlar.
Bugün festivalın hələ birinci günüdür, sabah ikinci, yəni son günüdür. Bugün sabah jürilər maşınlara baxacaqlar və sonda top 16-lığı seçəcəklər, elan eləyəcəklər. Ümumi bura gələn, yəni bu eventdə iştirak edən maşınlara baxırıq, yəni bir neytral formada baxırıq. Haradasa ümid eləyirik ki, top 16-lıqda ən azından bizdən kiminsə yeri olacaq, kiməsə yer veriləcək. Yəni maşın da tempdədir, hər şey əladır. Bəzi Abala kəs o yanadan ha. Deməli nə deyirdim? Bir iki nəfər gəldi, maşını gördü və dedi ki, keçən il bu maşını görmüşdük. Keçən ildən bu ilə çox dəyişib, çox fərqlilər olub. Yəni bu o deməkdir ki, bu üç maşın mənim Hikmətin, Firuzun maşını. Yəni həqiqətən bir il ərzində, bu illər ərzində çəkilən əziyyətlər boşa getmədi. Ən azından iştirak eləyə bildiyi bu eventdə və bundan əlavə də bizim maşınlara qarşı insanların reaksiyası çox pozitivdir, çox maraqlıdır. Yəni yanından düz keçib getmirlər. Bir dənə də əl boyda uşaq gördüyünüz kimi bayaqdan çəkir maşınları. Nəysə, sözüm onda deyil. Çox da uzatmaq istəmirəm. Hər şey əladır, yüksək səviyyədədir. Ümid eləyirik ki, bizə də top 16-lıqda yer olacaq. Və bu məsələ ilə, yəni bununla da bağlamaq istəmirəm söhbəti. Çünki hamımız bilirəm ki, istəyirsiniz ki, digər maşınlar da sizə azdan çoxdan, ucundan qulağından çəkim göstərim. Odur ki, durun getdik. Bir də onu qeyd edeyim ki, texniki dəstəyə görə bizlə gələn Rəvana çox təşəkkür edirik, Mitsubishi Pajero. Həqiqətən o olmasaydı, vəziyyət çox pis idi. Çünki Hyundai Genesis'in disklərin hamısını o maşında gətirdi. Bildiyiniz kimi arxa disklərin mən Hikmət dəyişmişdi. Geni 4-ün də dəyişmişdi disklərin və hamısını Mitsubishi ilə gətirdi. Buradan da Rəvana öpücüklər. Rəvana da bir dənə zoom. Deməli, Grounded Event 2019 3 hissəyə bölünüb bu parking teması. 2 hissə aşağıdadır, 3-cü hissə isə hal-hazırda bizim olduğumuz yerdir, yuxarı hissə. Ən bomba maşınlar da belə deyim buradadır və bu bomba maşınların bəzilərini sizə göstərəcəm. Sıradan birinci Mini Cooper var. Mini Cooper maraqlı bir Mini Cooper'dır. Yəni burada sadə, standart bir maşın görməzsiniz. Work disklər var altında, hansı ki əsasən Yapon maşınlarının üzərinə vurulan enli polkalı, maraqlı disklərdir. Work disklər var və maşının çox qəribə liverisi var, yəni vinil işləmələri var üzərində. Bütün maşın haqqında qısa-qısa keçəcəm, çünki vaxtımız həqiqətən məhduddur və istəyirəm ki, az da olsa sizə buradan nələrsə göstərə bilim, çatdıra bilim. Sonra burada bir dənə Volkswagen Golf GTI var. Bunun da belə gic-gicə diskləri var, məsələn, maraqlı bir diskləri var, Markov yazılıb, amma Markova heç bir dəxli yoxdur bu söhbətin. Maraqlı rəngi var, onu qeyd edə bilərəm. Sonra gələk burada bir dənə Mercedes-Benz E-Class var və belə bir şey göstərəcəm sizə indi. Yəni, rahatlıqla bura qoya bilirik. Belə bir maraqlı Mercedesimiz var, çox bir şey danışmayacağım bunun haqqında, çünki hələ qarşıda bal-bal maşınlar var. Audi, bu Audiləri çox da sevmirəm, yəni mənim şəxsi fikrimdir təbii ki. Necə sevmirəm? Elə rahatlığına rahatdır, amma vidi də bəzilərinə xoş gələ bilər, amma şəxsən mən çox da bəyənmirəm. Çox new school sayılır, yəni çox təzə maşındır və qeyri-adi bir şey görmürəm burada. Qeyr-adi diskləri var, pasatqası var. Başqa da elə bir şey yoxdur, yəni. Onu demək istəyirəm. Eləcə də yandakı Audi də həminki formada, amma bunun rəngi daha bir az fərqli olsaydı, məncə daha yaxşı olardı, daha da gözə çarpan olardı. Mercedes bura elə bil, niyə gəlib bilmirəm bu. Yəni, heç nə görmürəm bu maşında, qeyr-adi. Bunu keçək, bunu keç. Bunu başını bıraq. Ha, burada ləzzətli bir dənə Toyota var. Adını öyrəndiyi qardaşlardan Toyota Celica imiş, amma ili köhnə olduğuna görə tam da tanıya bilmədim, üzrlü sayın buradan məni. Bu maşın alınar, yəni alıb sürərəm bu maşını, çox ləzzətli bir. Rulu sağdadır, ona görə alıb sürən mənim, çünki Azərbaycanda olmaz rulu sağda sürmək. Amma disklərin adı konfetti, bomba kimidir. Burada da bir dənə
Toyota var. Bu Toyota haqqında, bu Celica haqqında çox da bir məlumat verməyəcəm, çünki istəmirəm ki, sizə də yanlış bir informasiya çatdırım. Onu qeyd edə bilərəm ki, bu Toyota'nın içərində bu o vaxt nənələr zatlar toxuyurdular, televizorun üstünə zadına qoyurdular, nəsə güldanın altına zadına. Elə işləmələr var, onu istəyirəm sizə göstərim salondan. Çox maraqlı alınıb məncə. Bu maşınla yəni bir kuruq vurmaq istəyirəm. Candar, rulun yanındakı şeyə də bir dənə zoom versən çox yaxşı olacaq. Maraqlı temadır. Qardaşımız burdan ruqu verdi. Volkswagen GT. Bu qədər sadə və turbo ilə kompressorun birləşməsindən əmələ gələn bir mühərriki var bu maşının. Yəni Azərbaycanda artıq bilirəm nə maşınlar var. Burada tamam fərqli atmosferə, tamam fərqli yer olduğu üçün qəribə tipli maşınlar görürəm burada. Ona görə də çoxsundan da başım çıxmır. Gəldik, burada bir dənə 46 var. Bildiyin söhbət. Hə, burada bir dənə bal 46 var. Qaqaş həqiqətən əziyyət çəkib. Neçə ildə artıq Grandot eventdə iştirak edir, amma hələ də yer tuta bilməyib qaqaş. Biraz yanıqlı qalıb bu söhbətdən. Maşında hazır pandemin kiti var. Maraqlı vinil işləmələri var üzərində. Dore style-dır, yəni ili 2001-dən aşağıdır. Sadəcə kapotun formasını dəyişiblər və maşın biraz da belə it kimi baxır, zloy baxır. Burada da bir dənə Honda Civic-imiz var. Nikita Seredin'in maşınıdır. Niki, öpürəm sənə buradan, Mans. Deməli, bu maşını əgər qismət olsa, bir problem olmasa, incələməsini çəkəcəm evdən sonra. Orada da daha dəqiq artıq maşından xəbəriniz olacaq. Burada Alteza var. Bezdim bunlardan. Gürcüstan, Rusiya hamısı bundan sürür. Həqiqətən driftə yarayır, balaca motordur və ucuzdur. Bu qədər sadə. Büdcətinin maşındır da konkret belirləyim sənə. İyi, gəlirik. Oh, oh, bu kimin maşındır? Ah, yanımızda bir dənə maşın var, çox qəşək maşındır. Bilmirəm, yiyəsi kimdir, zarafat edirəm, Hikmətdir. Hikmətin maşını da buradadır. Artıq gördük ki, o maşınlardan sonra bizim maşınlar dayanıb burada. Hər şeydən xəbərimiz var, artıq incələməsində baxmışsınız yəqin ki. Burada mənim öz maşınımdır, mənim öz cibimdir. Ona görə istəsəm lap kapotun üstündə oturub da sizinlə söhbət eləyə bilərəm. Amma bu maşından məncə siz də bezmişsiniz bu maşını görməkdən. Keçirik bu maşına. Bəli, qızı incələmirik, maşını incələyirik hal-hazırda. Bu maşına da əyləşə bilirəm, çünki öz uşaqlarımızdır. Və burada, yəni bu ilki Grandot eventdə bir dənə cəmi BMW 36 kupe var, bir dənə də cəmi Hyundai Genesis var. İkincisi yoxdur. Yaxşı, pis söhbəti getmir. Yəni, ikincisi yoxdur. Söz nəsə mənasında, amma Hikmətin maşınından var. Nə yalan deyim, var. Amma Hikmətin maşınki kimi deyil. Onu da burada qeyd eləmək istəyirəm. Uzun sözün qısası, necə mən bu qədər maşından, necə Hikmət bu qədər maşından əziyyət çəkib, bundan da deyərdim daha çox, daha artığını yeni öz maşında eləyib. Çünki hər adam Hyundai-ya, yəni belə, Hyundai Genesis-ə, yəni açıq danışaqda bu qədər pul qoymaz, bu qədər bu maşının üstündə əziyyət çəkməz. Yəni maşını alanda fikirləşər ki, yəni bu gələcəyə tuningə yığmağa potensialı var ya yox. Yəni mən düşünməzdim ki, haçansa bizdə və yaxud elə Rusiyanın özündə mən belə bir formada Hyundai Genesis görəcəm. Çünki ilk növbədə baxanda Toyota GT86-ya, Subaru BRZ-ə ən azından yəni belə də baxanda yəni bir damcı belə yəni Nissan GT-R-a da oxşadıram. Yəni nə yalan söyləyim, amma bu Hyundai Genesis kupedir və bu maşının incələməsi gəlib artıq CVN TV-də var, amma hələ də dəyişikliklər bitmədiyi üçün tam hazır olanda öz kanalımızda da yayımlanacaq bu söhbət. Radi 8 disklərimiz var bizim burada. Customlıdır, hər şey bu maşında customlıdır. Çox uzatmadan bir dənə bagajı sizə göstərirəm. Bütün sistem hamısı, gördüyünüz kimi mis turbalardan hamısı əl işidir, öz əziyyəti iləndir və bu maşında əsas məsələlərdən biri də odur ki, yəni yiyəsin pulu var, pulu atdı ustanın üstündə yığ demədi. Çünki bu maşının bir çox şeyin, demək olar ki, 95% tuning elementlərin hamısı özü sifariş verib, sonra özü maşına, özü bu əziyyəti çəkərək bu maşına hamısını yerləşdirib. Ona görə maddi dəyərdən əlavə maşının sahibinin gözündə bu maşının çox mənəvi dəyəri var. Deməli, gəldik çıxdıq Matillanın yanına, Nissan 350Z.
bu Grounded Event'in olmazsa olmazlarından deyərdim. Çünki hər il Grounded Event'də iştirak edir bu maşın. Çox dəlisov gic-gicə camberları var, arxa, qabaq. Yəni, diskin polkası da yaxşıdır da, yəni. Yəni, əl girir də bura, başa düşürsən qardaşım. Kanze, Kainze'dir, Kranze'dir, nədir? Belə fazon adda diskləri var. Arxada belə ənkə boyda spoilerimiz var, gördüyünüz kimi. Çox danışılası bir şey yoxdur, amma quruş teli çox maraqlıdır. Məncə bunu göstərmək lazımdır bizim izləyicilərimizə. Keçənki videoda da var bu maşın. Burada bir dənə 46 Cabrio var. Biz baxdıq, görən kimi bildik ki, 2.5 motordur. Amma onu da qeyd edə bilərəm ki, bu maşının yeri bura deyil. Çünki bu maşının hələ o deyil, yəni o mənada. Çünki diskləri heç xoşuma gəlmədi. Yəni standart bir diskli. BBS ola bilər, amma çox da nistandartlı bir şey deyil. Qaldı ki, sadə bir dənə maşındır da. Yəni, sadə bir BMW E46-dır. Audi. Qəşək Audi-dir, yəni başqa bir söz deyə bilmərəm, çünki yəni, bayaq dediklərim yenə də keçərlidir. Burada bir dənə Audi-miz var, yanında da bir dənə skateboardumuz var burada, low skateboard. Onu da arxada drift eləyirlər qardaşım, ona görə çox da şey eləyə bilmirəm sizə. Ha, bu nədir, bax bu nədir bu? Adını da bilmirəm, nəsə burada maraqlı maşın var, adını bilmirəm. Adım və çəkmirəm, çəkmə məcburiyyətində deyiləm. Amma maraqlı body kiti var. Amma yenə də bir maşın olaraq bu maşını mən bəyənmədim. Uzun sözün qısası. Azərbaycanlıların əsasən də Yeşqa, Çeşqa, Y-klas sevərlərin sevəcəyi bir maşın, Zarun maşını. Amma düzdür, siz buna da mız qoyacaqsınız, bəyənməyəsiniz. Səbəb onda ki, deyəsiniz ki, bu niyə belə eyni əyri disklər qoyub falan filan. Bu bir stildir, mədəniyyətdir. Bunu başa düşən düşür, başa düşməyəndə başa düşməyə çalışsın. Zarun maşını buradadır. Bunu keçən il çəkib sizə göstərmişdim. Bu il çox da dəhşətli bir dəyişiklik olmayıb və alınsa bu maşının da incələnməsi gələcək. Yəni, onu da səbirli olun. Burada videoqrafımız Cahanların sevdiyi bir maşın var. Volkswagen Scirocco-dur. Mən Scirocco deyəcəm buna. Mən belədir. Onu deyə bilmirəm də, bura. Name this Scirocco. Uzun sözün qısası Scirocco, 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 Volkswagen. Da. Volkswagen var burada, maraqlı bir dənə. Pneuma var, hər şey var. Açarı da aldıq qardaşdan, geri qız tutmağa. Açıldı. Deməli, kupe həyatdır da, kupe odur da, bura. Hoppa. Gördüyünüz kimi, ənkə boyda salonu var maşınımızın. Yəni, belə balaca-malaca olmağına baxmayaraq. İridir, normalidir, hətta əyləşməyə də düşünürəm. Cibimdə o qədər şey var ki, ona görə şey eləyə bilmirəm. 6 irəli mexaniki karafkamız var. İncələnməsi olsaydı, daha ətraflı sizə məlumat verə bilərdim. Amma bunun haradasa pultu var, bəli. Pneumanın pultunu da istəyirəm sizə, göst. Custom-dır, qaqa. Pneuma polibomu var. 2 gündür buradayım, rusca danışmağa başlamışam. Ona görə üzürlü sayın məni. Qalxdı. Qalxdısa deməli normaldir. Və nə edirik? Kilitləyirik, açarı da təslim edirik yiyəsinə. Thank you. Спасибо, брат. Спасибо, брат. Bəli, gic də buradadır. Bəli, low cars meet. Gic buradadır, bəli, onun başını buraxaq. Onun fanatları çoxdur burada, amma çox da izləmirəm, nə yalan deyim. Burada bir dənə ləzzətli bizim bir dənə maşınımız var. Bunu da nə adım bilirəm, nə heç nəyim bilmirəm, amma onu deyə bilərəm ki, 15-lik çox qəşəng polkalı diskləri var bu maşının və razmer də 205-50-15, hansı ki, Azərbaycanda tapa bilməzsən sən bu razmeri. Səs çox oldu burada, elə bil. Məncə, biraz uzaqlaşaq buradan. Və budur. Mini Cooper. Çox minidir, yəni əsl mənədə minidir bu maşın. Əl boyda maşındır, gördüyünüz kimi. Adam qucaqlayıb, cibinə qoyub evə aparmaq istəyir. Həqiqətən, Azərbaycanda bildiyim qədərilə bir dənə var yaxşı vəziyyətdə olan Mini Cooper, amma burada daha çoxdur və onlardan yaxşılarından biri də
burada yanımızdadır. Həqiqətən çox bəyənirəm və çox da fikir bildirmək istəmirəm, çünki hər şey göz qabağındadır. Getdik. Burada bir dənə bizdə desək MOS-u var. Moskvic 412. Və bu maşın statikdir və qaçdı, getdi. Getdi. Şo, yəni Moskvic getdi. Qayıtdı. Getdi, qayıtdı. Mən bilmirəm. Məndən şu məzənəlilər. A, onun başını bırak. Gəldi. Getdi, gəldi. Bizi çox da hərrəmirlər burada, amma onlara göstərəcəm mən. Onları oraya aparacağım mən. Gəl. Burada bir dənə bizim 03-ümüz var. Və gördüyünüz kimi üstünü də kəsiblər. Belə maraqlı bir dənə tent qoyublar üstünə. Rusiyada bu çox populyardır. Bizdə bilməm nə qədər var, yoxdur. Bizdə olmamalıdır, səhv eləmirəmsə. Dünənlərdə bunun açığı, qapısı bağlanmışdı, açar qalmışdı içində. Onu da biz özümüz açdıq. Partladırıq da. Yəni burada da öz sözümüzü deyirik. Çünki hikmət is here. Eşitdin, brad. Burada Lexus var bir dənə. Gici Lexus var. Body kitlə, zadla. IS-300. Yəni bu. Tema budur yəni. Buradan Lexus IS sürənlərə demək istəyirəm ki, baxın gözünüzə su verin. Çünki belə bir şey siz də eləyə bilərsiniz, siz də ortalığa çıxarda bilərsiniz. Niyə də yox. Burada çox qalmayaq, keçək bu tərəfə. Burada Volkswagen Beetle var. Bu da maraqlıdır. Gördüyünüz kimi bunun da damın kəsib xosunvay eləyiblər. Amma nədənsə sahibini nəsə bugün görməmişik hələ də. Sütun atsaydı daha maraqlı olardı məncə. Sonra burada 190 var. Mən həqiqətən Mercedesləri bəyənirəm. Qardaşım, mən Mercedesləri bəyənirəm və buradakı 190-ı da istəyirəm sizə göstərim. 190-da bəzi cəhətlər var ki, mənə daha fərqli gəldi, xoş gəldi. Onlardan biri maşının diskləridir. Səbəb ondadır ki, bu Modena dediyimiz tema, mən hələ ki bu Void Event-də bir dənə bu maşında gördüm. Sancaqlandı bunun gördüyünüz kimi kalpakı. Bu çıxır, sonra boltlar var, o açılır disk çıxmaq üçün. Bu sistemi, bu görüntünü çox sevirəm, çox bəyənirəm. İnşallah bizdə də kimsə bundan eləyər nə vaxtsa. Bundan əlavə maşının arxa hissəsində AMG spoilerimiz var gördüyünüz kimi. Bu maşının bu hissəsini daha da biraz kobud eləyir, zlo göstərir, dəli kimi göstərir. Bir də ki, nəyi bəyənmədim? Arxa stoplar. Arxa stoplar yəni konkret yolka işığına oxşuyur. Xoşuma gəlmədi. Ağdır, daha babat ola bilərdi. Deməli, belə bir dənə burada E46 kabriolet var. Kabriolet. Və bu maşında da qeyri-adi bir şey görmədim açıq. Standart kabrioletdir. Prosta disklər maraqlıdır. Və əsas tema burada mənə maraqlı olan söhbət odur ki, bu kırlo gəlir, girir diskin arasına. Bir dənə bəyəndiyim cəhət bu oldu bu maşında. Paxlava salona da mənim respektim yoxdur. Paxlava salonu sevmirəm. Çapayevdə yığıblar elə, bilməm niyə. Lexus. Bu Lexus F-Sport, nəsə, bu bəyənmirəm də mən bu Lexus-u. IS bundan məncə daha yaxşıdır, tuningə daha uyğundur. Amma qardaş da pis eləməyib, normalidir, disklər konfet kimidir. Və bir dənə daha Volkswagen. Sirocco, Scirocco, Chirocco. Bəli. Var burada. Bunun da diskləri qəribədir. Mənim disklərim xeyir-şər qazanıdır. Bu da padnosdur. Gördüyünüz kimi. Amma həqiqətən bombadır. Radi 8, yəni Radi 8 diskləri var maşının. Gic kimidir, tempdədir. Tempdədir, bəli. Və amma bu maşında da qeyri-adi, dəhşət qeyri-adiliyi verən bir şey yoxdur. Güzgülərə biraz nəsə eləyib, diskləri dəyişib, pasatka verib. Və arxamızda bir dənə Mercedes var, Mercedes-Benz. Hamının Olivier deyə tanıdığı CLS. Bu maşında bəzi şeylər xoşuma gəldi, bəzi şeylər xoşuma gəlmədi. Onu deyə bilərim ki, sahibi bir köpülü adam deyil. Çünki uşaqlar bizdə nəsə əl vurdular dünənləri, yəni baxırdılar. Qayıt ki, əl vurma cızılar zad, yəni gidin biridir. Maşında olan, 360 dərəcə olan qabaq lip olsun, kənarda olan artırma olsun, heç biri xoşuma gəlmədi. Çünki elə bil, alkopanı alıb kəsib zırrayıblar ora, açığı, heç xoşuma gəlmədi. Maşının rəngi çox qəşəngdir. Günəş düşəndə maraqlı bir ton verir. Diskləri də həmçinin odur. Amma yiyəsi bir köpülü olmayandan sonra nə edirəm mən o maşını? Uzun sözün qısası, Grand Event davam edir.
biz gedək bir dənə bizim maşınların yanına. Deməli belə gəldik çıxdıq öz maşınımızın yanına. Sizə əvvəlcədən qeyd eləmişdim ki, 3 dənə parkovka yeri var buranın və biz ən yuxarıdayıq. Aşağıda olanları yüngül ötəri istəyirəm göstərim sizə. Gördüyünüz kimi aşağıda bu hissədə və digər hissədə də maşınlar var. Amma ki, yəni orada 2 maşın xoşuma gəldi. Citroen C2 və başqa bir dənə var deyə xoş. Hə, bot. Porsche 911. Ondan başqa bütün ləyənləri yığıblar ora. Ona görə onları çəkmək ehtiyacı duymuram. Amma bu dediyim maşınların videosunu yəqin ki, canlılar hal-hazırda görüb vermiş olacaq. Grandad eventlə bugünlük bu qədərdir. Sabahlar artıq mükafatlandırılma prosesi falan olacaq. Sabahı sıxıb saxlamışıq. 16-lıqda öz yerimizi gözləyirik. Grandad, eşsən məni. Sən. Deməli belə çox da bu danışığı qulağa asmaq istəmirsinizsə qısa konkret deyim ki vəziyyət p***dur. Səbəb isə sadəcə yəni satılmış mı deyim, pay verilmiş mi deyim, hədiyə verilmiş mi deyim yerlər oldu sadəcə. Yəni biz bura gələndə artıq ikinci ildir biz gəldik bura. Mən keçən il onsuz da nəsə yer tutmağı düşünmürdüm. Bu il amma çox ümidliydim ki, yer tutaram. Yəni maşında elədiyim dəyişikliklərin haradasa 30-40% deyərdim ki, sırf bu eventdə yer tutmaq üçün idi. Amma əbəs yerəymiş. Çünki yəni əgər mən leş günündə sadə, qara rəng, yəni bunun rəngini dəyişmədən 500-600 manata standart BBS disk vurub, pürjunları kəsib bura gəlsəydim, deməli yer tuta biləcəymişəm.
Məndə maraqlı gələcək ki, niyə? Səbəb isə yanımızdadır. İstəyirəm bunu sizə göstərim. Məli bir dənə 46-dır. Maşının rəngi zavadçı qoydu. Diskləri dəyişiblər. Bir də pneuma qoyublar. Başqa heç nə yoxdur maşında, amma o top 16-lığa düşüb. Gülməli halda əslində, amma bir tərəfdən də heç dəyəni şey olmuram. Yəni, elə sərt reaksiya vermirəm, çünki gözlənilirdi bu. Səbəb isə odur ki, biz Rusiyadayıq. Öpürəm də, yəni başa düşən başa düşdü. Yəni, maşın da oradadır, hal-hazırda. Qızsız, yəni maşın qızsız, elə fikirləşin. Buna yer veriblər, amma bunun kimi düz onun yanında olan, heç yəni, Rusdur bu da, yəni Rus maşınıdır. Görürsünüz ki, bomba kimi olan maşına da yer verməyiblər, hətta yəni bu cür maşına da, onun yanındakı bu cür maşına da. Özünüzə yaxşı baxın, vəziyyət p***dur, bizə qalan yol oldu, bir də bəzi şeylər oldu, onlar videoda sizə çəkib göstərə bilmədik. Nəysə, biz dağılışaq, gedək şəhəri yazaq, nəsə eləyək, nəm? Gəlib çıxdıq, çıxmadıq daha doğrusu, Rus sərhədini keçdik, hal-hazırda 2 kilometrdən daha çox uzunluğu olan Gürcüstan-Rusiya sərhədindəyik, neytralda dayanmışıq və neytralın demək olar ki, 3-də 1-in getmişik kimi bir şeydir, 4 saatdə artıq buradayıq, yatmışıq, özümü tam tır şoferi kimi hiss edirəm. İnanmırsınızsa, hükümətdən soruşa bilərsiniz vəziyyəti. Gəlin burda, ana da. Zan kəsirdi ki. Açılın bu nəyətsə. Hoca rahatlığından istəyirəm. Elə bir ki, 7 saatdə gömrətə qalan bu dəvə. Oturub orada baxır, nəyə baxır bilməm. Ekskizör olarak Aflatın A için. Yani benzinin 18 km kalmış vəziyyətinə geldik çoxdur. Yani sağ olsun BMW yine bizi yolda koymadı. Hemşek kimi. Yani anında geldik çoxdur. Görək daha şuna olur. Çekirsən ha? Ne? Gedirik başa. Söhbət tutardı. Damatçılıqdır. Yer tutmasaq da istirahat edib gəldik. Hər şey bombadır və yaşıl yandı. Yevlaqdayıq, Bakıya tərəf yola düşürük. Yevlaqdayıq. Hə, hələ Şəmkirdəsən, Qazaqdasan, başın xarabdəsən, heç Gəncəyə çatmamışsan. Sən məndən? Gəncəyə çatmamışsan, hə? Sən məndən Adler soruş, Krasnaya Palyana soruş, Yasnaya Palyana soruş. Ən pis halda Tiflis. Sən mənə Qorki Qorot soruş. Yox, Tiflis yox, yox, Tiflis yox. Elə şeylər soruş deyim, hə? Yox? Mat! Hashtag mat yazır, hə? Mat, nə qardaşım? Bax, bizim niyə keyfimizi pozursan? Niyə əhvalımızı görürsən? Mat dedin, niyə razı olat eləməli fəxri burada? Gedək, Soçiyə qayıtmaq istəyirik. Çox istəyirik. Qayda. Tam iştirak eləyə bilmədik festivalda. Ha, doldan çox toxunduğum şey budur da, yəni. Toxunduğum. İkinci alət budur da, yəni hər dəfə vəziyyət. Vəziyyət bol. Deməli, artıq Binə Sədərək falan bu yanlardayıq. Və gözümdən yuxu tökülür, yorğunçuluq tökülür. Gözümdən hər şey tökülür yəni bu dəqiqə. Gözdə gözlüyü qalmayıb, səhərdən rəng alıb rəng verir.
Və çox kürkü salamatçılıqla gəldik, çıxdıq Bakıya, Azərbaycana. Maraqlı oldu, maraqlı olmağına. Maraqlı hadisələr baş verdi, yaxşı, pis. Əsas odur ki, yadda qalan hadisələr oldu yolda və orada. Hər il, yəni, gedəndə, qaydanda problem yaşandı. Özümə söz verirəm, gələn getməyəcəm. Bu il deyən şey oldu. Görək, gələn il gedəcəm, getməyəcəm, yalan deyərəm, amma ona deyə bilərəm ki, bizə qarşı Grand Odevətdə haqsızlıq oldu sözün əsr mənasında. Yəni, çor, çor, gör, gör. Ki, yəni, ən azından Azərbaycandan gələn 3 maşından çoxmasa birinə verilməli idi. Uzun-uzun qısası əsr odur, sağ-salamat getdi, iştirak elədi, hoqqa verdi. Əsasın, düşmənlərimiz də gördü. Bizim orada elədiklərimizi dostlarımız da gördü bizim orada elədiklərimizi hər şey superdi, hər şey əladır necə lazımdır elə təmsil elədik çox yüksək səviyyədə və artıq geri vətənə qayıtdıq haradasa bilmirəm bu axıra kimi ötürmədən, keçirtmədən baxmışsınız sadəcə 1 saat falan olar bəlkə və yaxud 40 dəqiqəlik bir şey izləyirsiniz biz əziyyət çəkdik bu çəkdik, montaj elədik sizinlə paylaşdıq siz də əziyyət çəkdiniz, baxdınız təşəkkür edirəm buradan hər kəsə dəstək olan hər kəsə dəstək olmayana da özüm bilərsən yəni başqa bir sözüm yoxdur özünüzə yaxşı baxın video bəyənin demirəm daha bəyənməmək ayıbdır nəysə çox uzatmadan Özünüzə yaxşı baxın, sağ olun, salamat qalın. Mən bir dənə sağdakı yeri tapım, nətər, hə, gördüm. Göz qalıb ki, nəsə görüm, hə. Hə, tapdım. Hə, deməli, belə, biz də gedək yataq. Haradasa bir 58 saat dayanmadan yatmağı düşünürəm. Oyanmadan yatmağı düşünürəm. Komaya da düşmək istəyirəm ki, tam yuxumu alım, amma yatsam da bu yorğunçuluq yavaş-yavaş çıxacaq. Nəysə, çox danışdım elə. Çatdıq.